də təbii ki çox diqqətli olmalıyıq. Bəs nələrə fikir verməli isə, bunu növbəti materialdan biləcəyik. Bəzi alimlərin araşdırmalarına görə insan tək xurma və su ilə qidalanmaqla yaşaya bilər. Bu da o deməkdir ki, bu meyvənin tərkibi çox zəngindir. Mütəxəssislər bildirir ki, bir ədəd xurmanın kalori dəyəri 20-28 aralığındadır. Xurma tərkibcə A və B qrupu vitaminləri ilə olduqca zəngindir. Bunlardan əlavə xurmanın tərkibində natrium, kalium, kalsium, dəmir, mis, mangan və fosfor minerallarını və eləcə də antioksidantlara rast gəlmək mümkündür. Antioksidantların olması hüceyrələrin yenilənməsini, eləcə də bədənin zərərli mikroplardan və bakteriyalardan təmizlənməsini təmin edir. Bu sadalananlardan əlavə xurmanın tərkibi meyvə şəkəri, zülal, karbohidrat və lif baxımından olduqca zəngindir. Məs lifin çoxluğu nəticəsində toxluq hissi yaranır ki, bədən də aclığa müqavimət göstərə bilər. Qurbanın zəngin tərkibinə görə Ramazan ayı boyuca iftarnımızı daha çox onunla açırıq. Çünki bu meyvə gün ərzində itirdiyimiz enerjini asanlıqla bərpa edə bilər. Bəzi araşdırmalara görə iftarı xurma ilə yox, su ilə açmaq daha məsləhətlidir. İftarı açarkən birinci növbədə yaxşı olar ki, su ilə başlayaq və əgər xurma ilə açacayıqsa, bir dənədən artıq xurmanın yeyilməsi məsləhət görülmür. Lakin bir dənədən artıq qəbul edilən xurma kaliumun çox olduğuna görə həm böyrəklərə zərərlidir, eyni zamanda da qanda şəkər miqdarını çoxaldır. Yaxşı olar ki, e, mütləq şəkildə iftara başlayarkən süni şəkər qatılan qidalar, unlu məmulatlı şirniyyatlarla başlanılmasın, çünki əgər belə qidalarla başlanılacaqsa, qanda şəkər miqdarı az müddətdə, qısa müddətdə yüksəlir və eyni zamanda da çox qısa müddətdə aşağı düşdüyü üçün həm doyma hissini itiririk, həm də artıq digər qidalardan yetərincə faydalı xüsusiyyətlərindən yararlana bilmirik. Yaxşı olar ki, əgər şəkərli diabetdən kəskin əziyyət çəkirsə, yüksək təzyiqi varsa və insulin dirençliyi varsa, bu insanlar ə, xurmasız da iftarı aça bilərlər, sadəcə su ilə qəbul edə bilərlər. Xurmaları alarkən də diqqətli olmalıyıq. Onun satıldığı məkan və xarici görünüşü çox əhəmilidir. Beləki Xurma bütöv olmalı, ziyanvericilərin təsirinə məruz qalmamalıdır. Məhsulun təhlükəsizliyi və keyfiyyətinə birbaşa olaraq onun saxlama şəraiti və temperaturu təsir göstərir. Məhsul satışı zamanı ticarət qaydalarına və gigiyenik norma tələblərinə ciddi qaydada riayət olunmalıdır. Belə ki, məhsul açıq şəkildə satıldıqda asanlıqla kənar hissəciklər, toz hissəcikləri və eləcə də mikroorqanizmlərlə çiklənə bilər. Qablaşdırılmış məhsulları satın alarkən isə onun etiketi üzərində qeyd olunmuş məlumatları diqqətlə nəzərdən keçirmək lazımdır. Bundan başqa formaların daha cəzb edici görünməsi üçün üzərinə parlaqlıq verən kimyəvi maddə vurulur. Mütəxəssislər bu cür parlaq formaların istehlakının yol verilməz olduğunu deyir. Yaxşı olar ki, onu yeməzdən əvvəl ilıq suda saxlayıb yaxşıca yuduqdan sonra istehlak edəsiniz. Ülviyyə Qarayeva, Elvin Zeynallı, Səbuhi Mustafaev, ATV Səhər